ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin nümayəndə heyətlərinin başçıları Dağlıq Qarabağ münaqişəsinə dair növbəti bəyanat veriblər. ATƏT-in Minsk qrupu heç bir nəticə əldə etməyib, Azərbaycan torpaqları işğaldan azad olmayıb, Azərbaycan dövlətinin səbrini artıq tükəndirmişdir. Sizə elə gəlmirmi ki, Rusiya əslində məsələnin həllində o qədər də maraqlı deyil? Gürcüstan Rusiyanın əlindən çıxıb, Azərbaycan müstəqil siyasət yeridir, Ermənistan isə Rusiyanın əl altına çirmiş. Rusiya MDB məkanında öz təsir gücünü qorumaq üçün bütün vasitələrə əl atır. Azad ticarət zonası hansı maraqlara xidmət edir? Aşqabad sammiti Rusiya Prezidenti Vladimir Putinin təşəbbüsü ilə çağırılmışdı. Burada Avrasiya İttifaqı yenidən əsas məsələ kimi ortaya götürülmüşdü. Kömürlük ittifaqı. Əgər kömürlük ittifaqı alınmasa, azad ticarət zonalarının yaradılması məsələsi və ümumi valyutanın buraxılması məsələsi ortaya qoyulmuşdu. Həftə ərzində baş verən hadisələrin analitik şərhləri və ekspert müzakirələri bazar ertəsi saat 21:15-də Arandan dünyaya verilişində.